İsrailin baş naziri Benjamin Netanyahu ölkəsinin Qəzza zolağında Həmasa qarşı hərbi əməliyyatlarını bütün məqsədlərə çatana qədər davam etdirəcəyini açıqlayıb. Onun sözlərinə görə İsrail əməliyyatlarda əhəmiyyətli uğur qazanıb, xüsusən də Qəzza zolağında 8000-dən çox Həmas terrorçusu məhv edilib. Qələbənin əldə edilməsi daha çox vaxt tələb edir. Müharibə hələ çox aylar davam edəcək. Mənim siyasətim aydındır. Müharibənin bütün məqsədlərinə nail olunan ona qədər mübarizəni davam etdirməkdir. Biz Həmasın İsrail üçün daha təhlükə yaratmamasını təmin edəcəyik. Müharibə tam sürətlə gedir, biz bütün cəhbələrdə vuruşuruq deyə baş nazir qeyd edib.